Aşka necəsən ürəyim? Vallahi bu TikTok bir bataqlıqdır insan. Bax əziz izləyicilərim. 666 deyilən o vaxt deyirdilər gün gələcək. İnsanlar deyir, hətta deyir ayaq yoluna gedəndə bilib bağımlılıq yaradacaq. Bax bu əlimizdəki telefon bizim bataqlığımızdır. Bu cihaz insanların evini yıxmaq üçündür. Dua eləyin qızlar. Hamınız dua eləyin. Deyin Allah qapısını açsın, Allah ölənlərə rəhmət eləsin. Amma o qıza dua eləyin hər gün. Hər ağızda bir dua var. Mənim duam qəbul olmaz. Səhər oradan izləyicilərin içindən birinin duası qəbul olar. Övladlarının duası qəbul olmaz. Sizin içinizdən birinizin duası qəbul olar. Hər gün dua eləyin. Namaz qılanlar siz də nə bilim səcdədə arzunu yaddan çıxartmayın. Dua eləyin ki, balalarına qovursun. Mən ancaq istəyirəm ki, balalarına qovursun. Bu TikTokdan tüpürsün, qutarsın vallah. Ancaq dua. Vallah insanları ayaqda saxlayan duadır. İnsanları məhv edən bədduadır. Kütlənin alqışı da tutur, qarğışı da tutur. Dolu idim qızlar. Dəli kimi fırı. Dünən ancaq evdə qızımla didişmişəm. Oradan getmişəm halama görə biraz ağlamışam. Oradan arzu. Dünənləri mənim elə bil ki həyatla bitirmə bir günüm idi də. Havalı kimi gəzirdim. Elə bilirdim ki ayağımın altında yeri yoxdur. Belə havalı kimi səy-səy evin içində fırlanırdım. Dünən gördüm də görürəm ki, düşürəm liftə qonşum Məbəlilli. Humay xanım gördünüz? Deyirəm, hə, gördüm. Girirəm marketə görürəm, hamı ondan danışır, yazığın balaları. İnansız, dünənləri ancaq qulağımda arzu. Millət hamısı ondan danışırdı. Dünənləri insanlar. Allah haqqı. Heyf. O uşaqlara heyfim gəldi, yazığım gəldi. Əsaslı xəstə uşağım, heyf. Çox heyf, çox heyf.